Her vaxtınız xeyir olsun. Xırdalan şəhəri Avpark və 119-un demək olar ki, tən ortasında. Üç otaqdan ibarət kürsülü, gördüyünüz bu həyət evi satılır. Girişdən sağda yataq otağı yerləşir. Pomin sistemi çəkilib, radiatorlar qoyulub, mətbəx mebelinə kimi təchiz olunub. İndi göstərərik mətbəxi də. Bu evin sanuzelidir, tam təchizatlı. Sənəd isə bələdiyyə deyirlər. Yəni, alqı-satqı notarist olacaq. Mebelini də gördünüz, mətbəx mebeli. Burası ikinci yataq otağıdır. Və sonuncu olaraq qonaq otağını da göstərək. Qiyməti qeyd edim. Qiymət 55 min manata təklif olunur. Bax, burası evin qonaq otağıdır. Evlə bağlı hər hansı bir suallar yerin varsa, buyurub zəng edə bilərsiniz. Qonaq otağı da kifayət qədər genişdir. İzlədiyiniz üçün təşəkkürlər.